Say hi first. Okay. Yeah. I'm recording. One, two, recording? Three. Yep. Hello, my name's Peter. Congratulations on your big day. And then Abdullah. Aygün. Hoş baktola. Aygün ve Abdullah, ömür boyu mutluluklar. Abdullah ve Aygün kardeşlerime ömür boyu mutluluklar diliyorum. Abdullah. 2, 3. Aygün. Two, three. Mübarek. Русские люди Бостона поздравляют вас, чтобы у вас было все счастливо, все с радостью, чтобы вы любили друг друга, уважали друг друга. И... Привет! Абдуллай Найджин, тебрик эдирен! Хош пахтолун! Донес, нувари! Абдуллай? Абдуллай! 2, 3. Aygün, Abdullah, hoş bakt olun. Thank you, bro. Salam. İlk başta mecliste toplanan bütün konaklarımıza hoş gelmişsiniz deyirik. Tebrik eləyirik. Gözünüz aydın olsun. Sonra özünüzü təqdim eləyəyim. Allah verdi, yoldaşım Allah verdi. Yoldaşım Rukiye. Hal-hazırda biz Boston'dayız. Təəssüflər olsun ki, düğünə gələ bilməmişik. Amma düşündük ki, Aygünü və Abdullahını Boston'dan belə qısa bir video təbrik yollayıb, təbrik eləyək. Aygün mənim canımdır. Mənim qrup yoldaşımdır, eyni zamanda da bacımdır. Buradan Aygünə xoşbəxt ol deyirəm. Dünyanın ən xoşbəxtlərindən olasın deyirəm. Toy günün mübarək olsun deyirəm. Özün də bilirsən ki, sənin bu gözəl günündə səninlə bərabər olmağı çox istəyərdim, amma talə ilə gətirir ki, gələ bilmirəm. Amma bilməni istəyirəm ki, ürəyim oradadır, səndədir. İnşallah toydan sonra siz bizə gələrsiniz qonaq, gözləyəcəyik. Abdullahını da təbrik eləyirəm. Bizim qızımıza yaxşı bax deyirəm. Nə bilim. Öpürəm. Mən də bir daha hamınızı salamlayıram. Aygün bacıma, Abdullah qardaşıma xoşbəxtlik arzulayıram. Biz gələ bilmədik. İnşallah siz gələrsiniz Amerikaya, balayına, qonağımız olarsınız. Aygün, mən səni, yəni, Rukiyəni tanımadan öncə səni tanımışam və Rukiyəni tanımaqda yəni sən bir növü çox yarımız dokunub. Bütün zəhmətlərin üçün Allah razı olsun deyirəm. Biz çox xoşbəxtdir. Allah sizi də ən az bizim qədər xoşbəxt eləsin. Ailənizdən heç vaxt ruzi, bərəkət və halal çörək, halal qismət heç vaxt əksik olmasın. Bilirəm, Azərbaycanda hər şey çox çətindir. Vəziyyət çox ağırdır orada. İnşallah hər şey nöqtəsindən gələrsiniz ki, inşallah da gələcəksiniz. Öpürəm sizi, bağrımı basıram. Allah sizi xoşbəxt eləsin. Var olun, təbrik edirik. Valideynləri də təbrik edirik. Gözünüz aydın olsun deyirik. Dünyanın ən xoşbəxtlərindən olsun evlatlarınız. Amin. Amin. Öpürük hamını. Bir də ki, qrup yoldaşlarım var, bilirəm gələcəklər. Hamını salamlayıram. Cevıçki, ya vas ni zabıla, lüblü çılıyı. Sizin üçün olsun, olanlar xoşbəxt olsun, olmayanlar üçün olsun. Amin. Hələlik. İnşallah görüşərik. İnşallah. So, next music is for Abdullah and Aygün. Thank you. Thank you.
You make me feel like I am